Moskvada 32. Beynəlxalq kitab yarmarkası keçirilir. Azərbaycanın təmsil olduğu 33 ölkənin iştirak etdiyi yarmarka bir sıra məqamları ilə yadda qalıb. Belə ki, yarmarkada Azərbaycan stendinin girişində qədim şəhərimizdən olan Şuşanın görüntüsü əks olunan foto nümayiş olunub. Bundan başqa yarmarka çərçivəsində Bakı Kitab Mərkəzi MDB-də ilin ən yaxşı kitab satışı mərkəzi mükafatına layiq görülüb. Daha ətraflı Rusiyadakı xüsusi müxbirimiz Fərid Əkbərov məlumat verəcək. İzləyək. Ümumrusiya Xalq Təsərrüfatı Nailiyyətləri Sərgisi mərkəzində keçirilən 32-ci Moskva Beynəlxalq Kitab Yarmarkası dünyanın ən böyük kitab sərgilərindən biri hesab olunur. 33 ölkədən kitab nəşri ilə məşğul olan şirkətlərin təmsil olunduğu yarmarkada Azərbaycan kitabçıları ayrıca stendə təmsil olunurlar. Gördüyünüz stend 36 kvadrat metr sahədə təmsil olunuruq. Burada Azərbaycanın müxtəlif nəşriyyatlarında işıq üzü görmüş 200 adda 400 nüsxədən çox kitab oxucuların, ziyarətçilərin diqqətinə təqdim edilir. Bu ilə azərçilər öz stendi ilə bugün öz deməli işini görür, öz fəaliyyətini təmsil edir və hesab edirəm ki, bugünkü bizim bu iki bizim şəxsi özümüzün təşəbbüsümüzlə iştirakımız bizim Azərbaycanın inkişafından gələcəyinə xəbər verir. Gələcəkdə də biz bu işi genişləndirəcəyik və çalışırıq ki, Azərbaycanın təbliğ etdiyi kitabları SNQ dövlətləri arasında Rusiya ictimaiyyətinə, digər dövlətlər ictimaiyyətinə və burada çatdırıq. Azərbaycanın stendində nümayiş olunan kitabların mövzuları müxtəlifdir. Burada ölkəmizin tarixi, mədəniyyəti, iqtisadiyyatı, görkəmli şəxsləri, ölkəmizdə gedən quruculuq işləri mövzusunda olan kitablar Rusiyalı oxucuların diqqətinə çatdırılır. 32-ci Moskva Beynəlxalq Kitab Yarmarkasının ən önəmli məqamlarından biri Azərbaycan stendinin girişində nümayiş olunan Azərbaycanın qədim şəhəri Şuşanın görüntülərinin əks olunduğu fotodur. Sərgi iştirakçıları təkcə bu foto ilə deyil, həm də stendimizdə nümayiş olunan Qarabağ qətləri ilə bağlı əcnəbi müəlliflərin kitablarından da məlumat ala bilirlər. Şuşa adına yarmarka çərçivəsində növbəti dəfə MDB ölkələri kitab incisənədi 26-cı beynəlxalq müsabiqəsinin mükafatlandırma mərasimində rast gəlindi. Belə ki, Şərq-Qərb Nəşriyyat Evi tərəfindən çap olunan Qacar Çingizin köhnə Şuşa kitabı art kitab nominasiyasında mükafata layiq görüldü. MDB ölkələri sırasında ən yaxşı kitab satışı mərkəzi nominasiyasının qalibi isə Bakı Kitab Mərkəzi oldu. Moskva şəhərində beynəlxalq kitab sərgisi çərçivəsində keçirilən bu tədbirdə bizim də kitab evi bu şəkildə təmsil olundu və bu mükafatın alınması bizim üçün çox önəmli və lazımlı bir addım idi. Gələcək uğurlarımız üçün, gələcək işlərimizdə bizə bir stimul verəcək bir amildir. Qeyd edək ki, Moskva beynəlxalq kitab yarmarkası çərçivəsində keçirilən MDB ölkələri kitab incisənəti müsabiqəsinin Qran Pri mükafatına Nizami Gəncəvinin Xosov və Şirin Bayması kitabı. Diplomlarına isə daha 11 kitabımız layiq görülüb. Fərid Əkbərov, İctimai Televiziyanın Rusiya bürosu, Moskva.